بسم الله الرحمن الرحيم. اللهم صل على محمد وآل محمد. سلام ورسن إمام حسينا، سلام ورسن علي بن حسينا، سلام ورسن أولاد حسينا، سلام ورسن أصحاب حسينا. وقت نسخر لسن عزيز ودقارل دوستلار سيغل حرماتل سينجلار بو پروگرامز بين حرم النغماسي كحرامن أراسندان سيزن خزماتنزدا تقديم أولنر. Bu programı təqdim edən şair Fadıl Bəyətli Tlaqfardan, biləmcə şəbəkədə qardaşım Mulla Muhammed Salah Düzxürmatıdan, ikinci qardaşım Mulla Rasul Düzxürmatıdan, diğer qalın biləmiz Irak'ta, İran'da, Ədirbecan'da, Türkiyədə, dünyanın hər ətrafində bizə tamaşa edənlər bu şəbəkəyi zəhriyə, programımıza bin haramın nəğməsini izləyənlər, diğer qalın biləmiz görək, ben qardaşlarım nə oxuruq, bir gecə zəhra anamızın haqqında, Allah'tan istəyirik sizden bizden kabul eləsin. Bizim oxumağımız, çalışmağımız, sizlerin de gözlerin yaşın. Allah'tan diləyimiz istəyirik İmam Zaman yoluyla sizleri getirsin. Kərbəliya, İmam Hüseyin'in, İmam Abbas'ın ziyaratına bizler de unutmamışıq sizi. Ziyarada, duada unutmamışıq. İnşallah da kısmetiz qaxar gelirsiniz. Görək kardeşim Muhammed Salah ne oxur? Deyirəm buyur kardeşim. İnşallah, inşallah. اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. صلى الله عليك يا سيدي ومولاي يا رسول الله، صلى الله عليك وعلى آل بيتك المظلومين. لعن الله الظالمين لكم من الأولين والآخرين. فاز من اعتصم بكم وأمن من لجأ إليكم. يا ليتنا كنا معكم سادتي فنفوز فوزا عظيما إن شاء الله. يا فاطمة غم داء آل پیغمبر يا فاطمة غم داء آل پیغمبر أغلى. Gelmiş nevaya yekser evlâd-i Heyder ağlar, evlâd-i Heyder ağlar. Ya da salanda her dem sen eyleyen figanı, ağlar koyar o halı. Allah
Xanım Zəhranın musibəti Ali Peyğəmbərin O zamandan bu zamana ürəyini dağlıyor Böyük musibətlərdir Mərhum Seyyid Baqir-il Hindi Deyirlər Eyd-i Qədir gecəsi, aləmi rüyada, İmam Hüccəni görüb, deyir, baxdım, İmam Hüccə çox qəmgindi, kəabət var özündə. Deyir, sordum, dedim, ağa, seyidi, bu gecə fərəh gecəsidir, keyf gecəsidir, bu gecə ceddi əmir-əl-müminin, Rasulallaha xəlifə tansib olmağı gecəsidir, görürəm, qəmginsən. Dir, dedi, bəli, tamam deyirsən. Bəs mən anam Zəhra, anam Zəhranın beytül əhzanından sonra mən beyti sürur almamışam özüm üçün. Dirəm, Allah yardımcı olsun sənə, ağa. Ey sahibi zaman. Dirəm, əgər ağa sən, Gözü ilə görmədi anay Zəhranın başına gələn zulmları. Amma imam zaman ürək gözü ilə görür özünü. Dirəm, Allah yardımcı olsun. O ceddi əmir-əl-müminin ki, gözü ilə həqiqət gördü xanım Zəhranın başına gələn musibətləri. Əmir-əl-müminin bu musibətləri bütünü gözü ilə gördü. Nə gəldi xanım Zəhranın başına? Əmir-əl-müminin öz əli ilə xanım Zəhraya Beytül əhzan yaptı, gözü ilə görərdi xanım Zeynə, xanım Zəhranın ağlamağını, musibətini. Allah yardımcı olsun sənə, ya əmir-əl-müminin. Aləmin daşın atın, yaralı Zəhra. Yaralı Zəhra, yaralı Zəhra Gözlərin yumdun yattın Yaralı Zəhra, yaralı Zəhra Yaralı Zəhra, əmir-əl-müminin Zəhradan sonra belə xitab edir xanım Zəhraya. Aləmin daşın atın, yaralı Zəhra. Yaralı Zəhra, yaralı Zəhra. Gözlərin yumdun yattın, yaralı Zəhra, yaralı Zəhra, yaralı Zəhra. Ali desin dərdini kimə? Mənə səs ver Fatımə Əlini tərk eyləmə Əli desin dərdini kimə Mənə səs ver Fatımə Əlini tərk eyləmə Qapımı yandıran zalim Belimi sındırıb Zəhra Mənə görə sənə silik Vurub Zəhra Xanım Olub bağrım xan xanım Sənə mən qurban xanım Sənə mən qurban xanım Allah yardımcı olsun sənə ya əmir-əl-müminin Xanım
olub bağrım xan xanım. Sənə mən qurban xanım, sənə mən qurban xanım. Tapşurum necə qəbrə, səni mən Zəhra, səni mən Zəhra, səni mən Zəhra. Tapşuracaqsan kimə, məni sən Zəhra, məni sən Zəhra, məni sən Zəhra. Əmirəl-müminin xanım Zəhranı dəfl eləyəndən sonra özü ilə olanlara dedi, dönün gedin. Əmirəl-müminin özü qalıb xanım Zəhranın qəbri üstündən. Ya Zəhra, məni kimə tapşırıb getdin? Əli bir gündən belə dərdini kimə deyəcəm? Tapşurum necə qəbrə, səni mən Zəhra, səni mən Zəhra, səni mən Zəhra. Tapşuracaqsan kimə, məni sən Zəhra, məni sən Zəhra, məni sən Zəhra. Düşür gözüm mismarə xanım, dəru divarə xanım, özün qilçarə xanım. Düşür gözüm mismarə xanım, dəru divarə xanım, özün qilçarə xanım. Mənim ki bir kəsim yoxdur, Əliyə rəhm elə Zəhra. Gəlir kim əşkimi sənsiz, silər Zəhra. Xanım olub bağrım qan xanım, sənə mən qurban xanım, sənə mən qurban xanım, sənə mən qurban xanım. Allah qəbul etsin qardaşım, səndən, bizdən, bizə tamaşa eləyənlərdən, Əraqda, Azərbaycanda, Türkiyədə, İranda, dünyanın hər ətrafında bu şəbəkəyə zəhriyyət tamaşa eləyənlər Allahdan istəyirik, sizdən bizdən qəbul etsin. Görək qardaşım, Mulla Rasul nə oxur Zəhra anamızın haqqında bu gecə deyirəm, buyur qardaşım. İnşallah. Hardasan ağlar gözün qurbanı ya sahib zaman, doldurub zəhrani qəm dünyani ya sahib zəman. Hardasan ağlar gözün qurbanı ya sahib zəman, doldurub zəhra qəmi dünyani ya sahib zəman. Əşqiya bir zulm edib həyran qalıb durma siva, həşr olunca şiəni ağlar qoyub bu macara. Zulma bax od tuttu yandı məhbəti vahyi xuda, qussa mərg etdi anan zəhrani ya sahib zaman. Hardasan ağlar gözün qurbanı ya sahib zaman,
doldurub zəhra qəmi dünyanı ya sahib zaman. Bir xanım Zəhra ki peyğəmbər basardı bağrına, səslənirdi cəddinin canı fid olsun da buna. Bir xanım Zəhra ki peyğəmbər basardı bağrına, səslənirdi cəddinin canı fida olsun buna. Eyliyibdir bevafa ümmət əcəb hürmət ona, silqil haqqında gör izanı ya sahib zaman. Eyliyibdir bevafa ümmət əcəb hürmət ona, seyriqil haqqında gör izanı ya sahib zaman. Hardasan ağlar gözün qurbanı ya sahib zaman, doldurub zəhra qəmi dünyanı ya sahib zaman. Hər bəla gəldi dayandı durdu xəstə can ilə, nazənin qəlbi ləbaləb doldu ləxtə qan ilə. Hər bəla gəldi dayandı durdu xəstə can ilə, nazənin qəlbi ləbaləb doldu ləxtə qan ilə. Çölləri eylərdi məskən nalə-i və əfğan ilə, ağladıb hür ilə əfğanı ya sahib zaman. Ağladıb hürləri əfğanı ya sahib zaman. Hardasan ağlar gözün qurbanı ya sahib zaman, doldurub zəhra qəmi dünyanı ya sahib zaman. Göndərib İslamiyanə hükmü xəllaqi rahim, şahidim bəsdür ona ayati Qur'an-ı kerim. Göndərib İslamiyanə hükmü xəllaqi rahim, şahidim bəsdür ona ayati Qur'an-ı kerim. Çox sarahətlə deyər la təəkülü maləl yetim, bir dəfə la təqharda var ünvan ya sahib zaman. Çox sarahətlə deyər la təəkülü maləl yetim, bir fələ təqharda var ünvan ya sahib zaman. Hardasan ağlar gözün qurbanı ya sahib zaman, doldurub zəhra qəmi dünyanı ya sahib zaman. Aldılar zəhranın amma haqqın əldən bir mələ, tanivan cismin ediblər hər bəlaya mübtələ. Dözdü din üstə məbadi xidməti naqız qala, sabit oldu aşqının mizanı ya sahib zaman. Hardasan ağlar gözün qurbanı ya sahib zaman, doldurub zəhra qəmi dünyanı ya sahib zaman. Məscidə getdi xanım Zəhra perişan hal ilə, başdakı məqsud ilə qəlbindəki amal ilə. Xutbə iradə elədi xəlqə gözəl minval ilə, gör xanımda quvvə-i imani ya sahib zaman. Hardasan ağlar gözün qurbanı ya sahib zaman, doldurub zəhra qəmi dünyanı ya sahib zaman.
تبشرب دور خلق شارع جملئي أحكام دا بر جماعة محترم در قردشي أيام دا ناخشي ورمزل شرعا نهي ور إسلام دا وردولار محبوبئي يكتاني يا صاحب زمان وردولار محبوبئي يكتاني يا صاحب زمان هردسان أغلر جزن قربان يا صاحب زمان دولدروب زهرا غمي دنيان يا صاحب زمان صادقي آلي محمد تن يزبلر بو سوزو مطلبين صدقند شاهد دور اكي اغلر جوزو كشف olur مهفومي سوزدن ölmüyüb zahra özü öldürüblər ismeti kubrani ya sahib zaman hardasan ağlar gözün qurbanı ya sahib zaman doldurub zahra gəmi dünyanı ya sahib zaman çox rəca ilə qızın tapşurdu cəddün ümmətə İstədi əcri risalət bir məhəbbət itrətə Həyf ola ümmət salıbdır itrəti çox zəhmətə Sattılar ədnayə üçün əlanı ya sahib zaman Hardasan ağlar gözün qurbanı ya sahib zaman Doldurub zəhra gəmi dünyanı ya sahib zaman. Allah qəbul etsin qardaş cümləmizdən, bizdən bizə tamaşa eləyənlərdən. Allah etməmə yazsın. Allahdan istəyirik bizə sizi özləri Muhammed Əli Muhammedin şəfaətindən irəq etməsin. İnşallah. Bir şarın var ədrəsi sizin haqqın. Sizin haqqın deymək. Çox güc gəlir. Sizin haqqın deymək çoxa güc gəlir. Haqqın sevənləri çox azdı deydim. Sizin haqqın deymək çoxa güc gəlir. Haqqın sevənləri çox azdı deydim. Çox azdı deydim. Peyğəmbər qızının haqqını ala. Haqqı bilənləri çox azdı deydim. Haqqı bilənləri çox azdı deydim. Hər iki cihanı o bilməyənlər, zahırı batını bir olmayanlar, cənnəti ələdə yer almayanlar, Yola gələnləri çox azdı bildim. Yola gələnləri çox azdı bildim. Mustafa Nurdu Zəhrədə vardı. Aliyə barabar kəndinə yardı. Özləri cənnətə oda qoyardı. Özləri cənnətə oda qoyardı. İbrət alanları çox azdı. İbrəti alanları çox azdı bildim. İbrəti alanları çox azdı bildim. Zahir müsürmanlar batını münkar. Zahir müsürman batını münkar. Deydi həqqəl bəhəyim, yox idi fikir. Haqqın verdiğine etmədi şükür. Yolu salanları çox azdı deydi. Yolu salanları çox azdı deydi. Haqqın qulu diyər dildə oldular. Şəmşirdə öləni kafir öldülər. Münafıq müsürman qeydi bildilər,
İqrar qılanları çox azdı bildim. İqrar qılanları çox azdı bildim. Allah'tan istərik cümləmizdən qəbul etsin, itməmə yazsın. Bizi sizi, bizə tamaşa edənləri Iraqda, Azərbaycanda, Türkiyədə, dünyanın hər ətrafində istər gözlərin, gözlərin yaşın, Allah qəbul eləsin. Maşarları Muhammed Əli Muhammedlə qalsın. Görək qardaşım, Muhammedini oxur deyirəm, buyur qardaşım. İnşallah, inşallah. Yaza bilməz əlimdəki xamə Şərhi hali Cənab-ı Zəhrani Cəm ola gər tamam nabiğələr Vasf edənməz kitab-ı Zəhrani Vasf edənməz kitab-ı Zəhrani Xilqəti xəlq aləmində gəlib Çox əzizə xanım bu dünyaya Verilib Hacər ilə saraya İmtiyazatı paya bəpaya Verib Allahu Zül Cəlal Vəli Ayrı bir imtiyaz Zəhraya Ayrı bir imtiyaz Zəhraya Bir hesab üstə külli nisvandan Ayırıbdır hesab-ı Zəhrani Cəm ola gər tamam nabiğələr Vasf edənməz kitab-ı Zəhrani Vasf edənməz kitab-ı Zəhrani Məryəmin şərhi hali Quranda Çox gözəl dur zilən olub inşaq Kulli nisvanidən odur əvlan Leyki zəhradı Məryəmi kubra O bir İsa anasıdır əmma On bir İsa anasıdır zəhra On bir İsa anasıdır zəhra Ravşən eylübdü sürə-i kəvsər İmtiyazı Cənab-ı Zəhraya Cəm ola gər tamam nabiğələr Vasf edənməz kitab-ı Zəhrani Vasf edənməz kitab-ı Zəhrani Tək özündən sonra bu dünyada Qoydu Məryəm gidən də İsani Leyki Zəhra gedibdi əvladi Doldurubdur təmami dünyani Yazılıbdur kitab-ı Fatimədə Nami sadatı yoxdur kitmani Nami sadatı yoxdur kitmani Sahibəl asrı öz kinarində Saxlayıbdur kitab-ı Zəhrani Cəm ola gər tamam Nabiğələr Vasf edənməz Kitab-ı Zəhrani Vasf edənməz Kitab-ı Zəhrani Bir Nəcibə xanımdır Hər yerdə Bir mələ sohbəti Nəcabətdir Bir əfifə xanımdır iffətdə İffəti pərdədari iffətdir Bir xanımdır məqam-i ismətdə Hami alə məqah-i ismətdir Hami alə məqah-i ismətdir İsməti xəlq edən o ismətdən Yaradubdu niqab-i zəhətdən
zəhrani cəm ol əgər tamam nabiğələr vasf edənməz kitab-ı zəhrani vasf edənməz kitab-ı zəhrani bir xanım ki bilərdi peyğəmbər izzət u şəvkət u cəlalətini söz başı söz salıb edərdi bəyan qızının qədri qurbu qiymətini heyf ola bir iddənə kasunadan sındırıblar hərimi hürmətini sındırıblar hərimi hürmətini açdılar babi zulmi odladılar nari zulmi ilə babi zəhrani cəm ola gər tamam nabiğələr vasf edənməz kitab-ı zəhrani vasf edənməz kitab-ı zəhrani dedilər biz bu babi yandırıq baxmarıq var bu evdə alullah vurdular od yanıb kərəm qapısı çərxi minaya getdi dudisi ya yanıb odda qızardı mismari ateşi sərxə döndü ya Allah ateşi sərxə döndü ya Allah sıncılıb yandırıb yanan dil artır biltihabi zəhrani cəm ola gər tamam nabiğələr vasf edənməz kitab-ı zəhrani vasf edənməz kitab-ı zəhrani ağlasın öz evində qoymadılar qussası artıq qəlbi suzan edər bir ağac gölgəsin edibdi məskən səs çəkib ağladı biyabanda onu da kistilər gedib etdi ömrü cənalə nabeytil əhzanda ömrü cənalə beytil əhzanda ta dəmi morgi eyləyib ləhəram əşqiyə xurdu xab-ı zəhrani cəm ola gər tamam nabiğələr vasf edənməz kitab-ı zəhrani vasf edənməz kitab-ı zəhrani Taibə dərd ilə dolub ürəqin Allah rəhmət eyləsin qəbri nurlə doğursun inşallah Taibə dərd ilə dolub ürəqin var kimin eyliyə bu dərdə dəva vur yanan qəlb ilə yanan qapını səsi və səs verər xanım Zəhra qapısı rəhmətü kərəm qapısı özüdür məhbubəyi haqq yəkta özüdür məhbubəyi haqq yəkta əli boş olmuyub olmaz aləmdə döksə hər kimsə babi zəhrani cəm ola gər tamam nabiğələ vasf edənməz kitab-ı zəhrani vasf edənməz kitab-ı zəhrani Allah əcrinə yasın qardaşım Allah qəbul etsin sizdən bizdən bizə tamaşa edənlərdən qardaşım Rəsul görək nə oxursa bizə Görmədi xoş gün xanım Zəhra peyğəmbərdən sonra ağladı Sıddiqə Kübraya peyğəmbərdən sonra Görmədi xoş gün xanım Zəhra peyğəmbərdən sonra ağladı Sıddiqə Kübraya peyğəmbərdən sonra Tərk edən gündən cihani rəhmətən lil-aləmin Eylədi beytil-həzən, dünyanı zəhrayı həzin
terk eden günden cihanı rahmeten lil alemin. Eyledi beytil hazen dünyanı zehrayı hazin. Daim el avukat özün mihnetle etti dil gamin. Daim el avukat özün mihnetle etti dil gamin. Gelmedi bir saniye aslan peygamberden sonra. Görmedi hoşgün hanım Zehra peygamberden sonra. Ağladı Sıddîk-i Kübra'yı peygamberden sonra. Başladı nakşi fesadun tarhini ehli fesad. Başladı nakşi fesadun tarhini ehli fesad. Saldılar dine duiyet ta husul olsun murad. Bir Aliyel Murtaza'ya ettiler cidde ittihad. Bir Aliyel Murtaza'ya ettiler cidde ittihad. Gazap hakka kildiler şura peygamberden sonra. Gazap hakka kildiler şura peygamberden sonra. Görmedi hoşgün hanım Zehra peygamberden sonra. Ağladı Sıddîk-i Kübra ya peygamberden sonra. Geldi bir cem'iyle sani barigahi re'fete. Babi babullahi dekkil bab edip bu niyete. Eylesin razı veliyullahi cebran bey'ate. Eylesin razı veliyullahi cebran bey'ate. Hakka çeksin perde der ma'na peygamberden sonra. Hakka çeksin perde der ma'na ya peygamber sonra. Hakka çeksin perde der ma'na peygamberden sonra. Görmedi hoşgün hanım Zehra peygamberden sonra. Ağladı Sıddîk-i Kübra'ya peygamberden sonra. Fethi Bab'a istedi gelsin Aliyel Murtaza. Mani oldu koymadı gelme geli hayrın nisa. Gitmesen koymen gidip arz etti ya Şemsel Huda. Gitmesen koymen gidip arz etti ya Şemsel Huda. Eylemez ümmet mene İza peygamberden sonra. Görmedi hoşgün hanım Zehra peygamberden sonra. Ağladı Sıddîk-i Kübra'ya peygamberden sonra. Taninin oldu meza kunda bu sözler nâgı var. Gayzilen meftuhi bab istedi olsun kin şiar. Aç deri aç dedi ger açmasın es-sa'a odvur ram yanar. Aç dedi ger açmasan es-sa'a odvur ram yanar. Eylerem her emdi eylerem her emri men ecra peygamberden sonra. Görmedi hoşgün hanım Zehra peygamberden sonra. Ağladı Sıddîk-i Kübra'ya peygamberden sonra. Verdi od yandı durri alem penahi Fatime. Vurdu od yandı durri alem penahi Fatime. Kalbiden nage ucaldı sözü ahi Fatime. Bin divar eyledir kaldı illahi Fatime.
Zulm ilə soldu gülü Taha Peyğəmbərdən sonra Görmədi xoş gün xanım Zəhra Peyğəmbərdən sonra Ağladı Sıddiqə Kübra Peyğəmbərdən sonra Səslədi nazıq səsi ilə Fıddanı xeyran nisa Ver xəbər imdadıma Gəlsün vəliyi kibriya Səslədi nazik səsi Ləfıddanı xeyran nisa Ver xəbər imdadıma Gəlsün vəliyi kibriya Dərgəhim yandı məni Saldı əyaqdan əşqiya Dərgəhim yandı məni, saldı əyaqdan əşqiya Qalmadı məndə dəxi, yara Peyğəmbərdən sonra Görmədi xoş gün xanım, Zəhra Peyğəmbərdən sonra Ağladı Sıddiqə Kübraya Peyğəmbərdən sonra Gəldi fidda gördü zəhranı yıxib qavmi zalam Və rəmunacat eylə yəlləblərdə amma kəlam Ya ilahi var nə təqsirim şəhid oldu balam Ya ilahi var nə təqsirim şəhid oldu balam Saldı bu hala məni əda Peyğəmbərdən sonra Gör nə xoş, görmədi xoş gün xanım Zəhra Peyğəmbərdən sonra Ağladı Sıddiqə Kübraya Peyğəmbərdən sonra Qınfızın zulmün əşəri ilə bəyan ettin qələm Yəthribə vəzağın keçib kərbu bəladən qil rəqam Qınfızı tani uşumrün yazar fəsadın bu dəm Qildi tuğyani ruzi aşura Peyğəmbər sonra Qildi tuğyan ruzi aşura Peyğəmbərdən sonra Görmədi xoş gün xanım Zəhra Peyğəmbərdən sonra Ağladı Sıddiqə Kübraya Peyğəmbərdən sonra Allah əcrinə yazsın, qardaş. Əraqdə, Azərbaycanda, Türkiyədə, İranda, dünyanın ətrafində bizə tamaşa eləyənlər, bizi bu proqramımız izləyənlər Allahdan istərik qəbul etsin sizdən, bizdən bizə tamaşa eləyənlər, qardaşlar, bacılar Allahdan istərik sizi İmam Zaman yolu ilə gələsiz İmam Hüseynin, İmam Abbasın ziyaratına Allahdan istərik, hər xəstəyə şəfa versin, ölərə də Allah rəhmət eləsin. Bizlər də unutmamışıq sizi, burada, duadə, ziyarədə unutmamışıq. Çox təşəkkür edirəm sizlərin yerinə qardaşlarından, Muhammed Salahdan, o qardaşım Ulla Rasuldan, bu şəbəkə ziyarədə çalışanlarda təşəkkür edirəm. Özlərin də yerinə sizlərdən təşəkkür edirəm. Allahdan istərik, itməmə yazsın, qəbul etsin. Deyirəm, Xuda hafız, Allah-u Sumarraduq, qoça qalın. Çox təşəkkürlər, sağ olun.